Şəmkirdə Rus səsli qadın maskalların hücumuna məruz qalıb. Quldurlar Vera Məmmədovanın xeyli miqdarda qızıl zinət əşyalarını, mobil telefonunu və nağd pulunu ələ keçirərək qaçıblar. Oğlu, bizə pul vermir, paçki pulu. İndi biz sizə 3 nəfər Zoğramacı. Aman kışkırın bana toxuma, ben koca arvadam, sonra mannatar burada yaşayacağım. Sonra sana yaşamak uca lazımdır. Bu komplet, iki tane serga bir yüzü, no pravda, orada brilliantovı daşlar var. Man dedi, havarı, manda cep yoktu, no manda o bir sineş var. İstirseniz man sana vereceğim, ana öldürme. Hani bu güneş yeri gene orada da sumkada. Geldi ma sumka уже все, ничего нету. Man, отдельный кошелек, у меня комплект сумки стоял, да? Kidana sega bir tane özür. Ya man baktım yoktu. Man dedim burada kara kaşelok var. Uhanı a bu o bir si oğlan уже dizetti demir da своему этому главному. Demir, что man уже tapti. Bu özü soruşur. Это uhanı kara kaşelok. Harda kara kaşelok. A bu cevap verir. Ha bil buradadır. Çıkardı cebinde kurtkada manın kara kaşelok. Ben de gördü öyle budu da. Man sana честно demir. Tros yoktu, cep yoktu, apar bu da. Kadından polisə məlumat verməməyi də tələb edən quldurlar Vera Məmmədovaya məxsus mobil telefonu da sındıraraq özlərilə götürüblər. Kadın hadisədən bir neçə saat sonra ətrafda yaşayanların köməkli ilə polisi xəbərdar edib. Şəmkir Ağa Polis Şöbəsinin əməliyyat istintak qrupu dərhal hadisə yerini baxış keçirib və kadının ifadəsini alıb. Vera Məmmədovaya qarşı quldurluq edən şəxslərin tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Cabir Məmmədov, İlham Məmmədzadə, SSTV Şəmkir.